Dövlət Sərəfət Xidmətinin Mi-17 tipli hərbi helikopterinin Xızır rayonu ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda qəzaa uğraması nəticəsində yaralanan hərbi qulluqçuların son durumu açıqlanıb. Xidmətin hospitalına yerləşdirilən polkovnik leytenant Emil Cəfərov və kapitan Ramin Ədilovun müalicələri davam etdirilir. Hazırda hər iki hərbi qulluqçunun səhhəti normaldır. Onların sağlamlıqlarının bərpa olunması və qısa müddətdə xidmətə qaytarılmaları üçün bütün lazımi tədbirlər görülür.